Gəl mənə qonşu ol, birini də oradan al. Bilirəm, sənin də imkanın axır vaxtlar yaman yaxşıdır. Milli Az xəbər verir ki, bu təkliflə həmin Zaur verilişində qonaq olan müğənni Günel Məhərrəmova aparıcı Zaura müraciət edib. Aparıcı cavabında bir çox insanın onu şəxsi həyatı ilə bağlı bilmədiklərini efirdən açıqlayıb. Mənim atam biznesmen olub, mən elə belə ailədən çıxmamışam, atam pullu olub.